Narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olan şəxs saxlanılıb. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində Yevlax rayon sakini Cəlal Abduyev yaşadığı Havarlı kəndinin yaxınlığında polislər tərəfindən tutulub. Onun evinə baxış keçirilən zaman 2 kg 15 gram çəkidə narkotik vasitə olan qurdulmuş marihuana aşkar edilərək götürülüb. Mən Abduyev Cəlal Şubay oğlum, Yevlax rayonu Havarlı kəndində yaşayıram. Evinə baxış keçirilən zaman 2 kg yaxın qurdulmuş adlı marihuana əşya verildi, polislər tərəfindən götürüldü. Özüm də onu çəkəndim. Faktla bağlı saxlanılan şəxs barəsində cinayət işi başlanılıb və Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. İstintaq tədbirləri davam etdirilir.